Ermenistan'ın baş naziri Nikol Paşinyan konstitusiya islahatları sayesinde şerikçiz hakimiyet iddialarını reallaşdırmağa hazırlaşır. Bu ona Azərbaycan-Türkiyə ilə münasibətlərin normalaşdırılması məqsədi ilə bəzi tələyücü sənədləri, xüsusilə də yeşil sülh razılaşmasını imzalanmaq imkanı verə bilər. Maraqlıdır ki, Rusiya bəzi Ermənistan siyasi dairələr bundan qətiyyən məmnun görünmürlər. Həmin siyasi dairələr Türkiyə ilə münasibətlərin normalaşdırılmasının Ermənistan dövlətçiliyinə böyük təhlükə vəd etdiyini vurğuluyorlar və rəsm İravana nə qədər gec deyil bu prosesdən vaxtında imtina etməyi məsləhət görürlər. Təbii ki, Türkiyə-Ermənistan münasibətlərinin normallaşması həm Rusiyada, həm də ümumiyyətlə dünyada bir çoxlarına qətiyən sərfəli deyil, çünki bu baş verəcəyi təqdirdə əsas siyasi propaganda mövzusunu itirmiş olacaqlar bu ittifaq onların siyasi propaganda biznesinə sarsıldığı zərbə vura bilər. Rəsmi İrvan dairələri isə Türkiyə-Ermənistan münasibətlərinin normallaşma istiqamətində atılan addımlara kifayət qədər təyinat yanaşmağa çalışır. Ona görə də Kreml yaxın dairələr, hətta Rusiya xarici işlər nazirliyi belə rəsmə sıxlamalarını bu prosesləri dəstəklədiyini vurğulayır. Ancaq rəsmi Ankara Türkiyə-Ermənistan münasibətlərinin normallaşması prosesinə yalnız bir dövlətin, Azərbaycanın mövqeyini nəzərə alıb və ön plana şəkir. Türkiyə Cənubi Qafqazda eləcə də Ermənistanla münasibətdə atdığı bütün addımlarda ilk növbədə rəsmi Bakı ilə razılaşır. Yəni Azərbaycanın milli təhlükəsizlik maraqlarına maksimum səviyyədə həssas yanaşır. Bu səbəbdən də Türkiyə rəsmi dairələri prosesdə şəffaflığı qorunmaqla yanaşı konkret mövqe tutmaqla da diqqət çəkir. Son rəsmi açıqlamaya görə Türkiyə yalnız Ermənistanla münasibətlərin normallaşmasında deyil, həm də ümumiyyətlə Cənubi Qafqazda sülh və sabitliyin təmin edilməsinə çalışır və Ermənistanla həm də regionla bağlı bütün addımları rəsmi baxışla koordinasiya edir. Təbii ki, Türkiyənin öz şərtləri var. Türkiyənin şərtləri məhz Zəngəzur dəhlizinin açılması, Ermənistanın sülh sazişini imzalamasıdır. Ermənistan bu tələbləri yerinə yetirəcəyi təqdirdə yəqin ki, daha sonra Türkiyə-Ermənistan münasibətlərinin normallaşması prosesi başlayə bilər.